Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün Masazırda 2 otaqdan ibarət mənzilimiz satışa çıxıb. İndi mənzillə sizi tanış edəcəm. Hal-hazırda mənzilin dəhlizindəyik. Belə bir dəhlizi var. Mənzil Masazırda yerləşir. Magistral yola yaxın ərazidə yerləşir. Aradasa magistral yoldan 50-60 metr arası var. Gördüyünüz kimi tam təmirlidir, yaşayışa tam hazır vəziyyətdədir. Qazlı qutsalı binadır. Bu mənzilimizin birinci otağıdır. Qədərincə genişdir. Tam təmirlidir, yeri laminatdır. Burada yerləşir mənzilin sanitar qovşağı. Deməli 57 kvadratdır. Kvadratı 750 manata düşür. Qazlı qutsalı binadır. Bu mənzilimizin mətbəxidir. Hal-hazırda binada yaşayış var. Burada yerləşir mənzilimizin ikinci otağı. Otaqlara fikir verildiyiniz hamısı genişdir. Gözəl zövqlə təmir olunub. Kombi xəttləri çəkilir. Belə bir eyvanı da var. Dediyim kimi, qazlı qutsalı binada yerləşir. Kvadratı 750 manata. Tam təmirlidir. Yaşayışa tam hazır vəziyyətdir. Hal-hazırda binada yaşayış var. Satışda başqa mənzillərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər. Sağ olun, sağlıqla qalın.